sizin üçün bilirsiniz ən qorxu şey nədir? Zarafatı səhnədə deyəndən sonra heç kim əl çalmasın. Amma ondan da qorxu şey bilirsiniz nədir? Zarafatı deyəndən sonra bir nəfər əl çalır. O da öz dostu özü. Belə hamı o da belə əl çalır. Afçad bir dənə su ver stand-upçıya. Bizim qoş qardaşlarım sağ olsun. Axşamınız xeyir olsun. Uşaq vaxtından ən zəhləm getdiyim şey bilirsiniz nədir? Məktəbə bizi göndərəndə qış vaxtı, soyuq vaxtı vadalaska giyindirdilər evdəkilər bizə. Vadalaskanı giyinəndə adama elə gəlirdi ki, sən vadalaskanı yox, vadalaska səni giyinir. İçində belə qalırsan. Zəhləm gedirdi də. Boğur elə bilirsən, amma yavaş-yavaş kimsə boğur səni gün ərzində. Məktəbə də gedəndə çanta giyinirdin onun üstündən. Adama elə gəlirdi ki, sənə tosu zəngivanını boğurdu aldamıram. Bir də məktəbdə bilirsiniz nə var idi? O soyuq qış vaxtı belə soyuqdu, yağışdı, qar yağıb. Bütün sinifdə oturursan ki, o dərs başlamağına 5 dəqiqə qalıb. Müəllimə 100% gəlməyəcək də bir gündə. Hamı sıxıb ki, gəlməyəcək də. Amma bu soyuqdu, qar, qış, hara gəlir? Hamı pəncərədən baxır ki, yox da gəlmir. Bir dəqiqə qalmış girir içəri. Adama elə gəlir ki, o yağışlı havada müəllimə evdən çıxır belə. Öz vodkası var da belə, hot deyir onu. Oturur üstünə, başlayır gəlir də məktəbə də. Qarlı havada öz nivasını eminib gəlir məktəbə də. Düşünürsünüz necə? Bir də bir siz nə var? Mən uşaqlıqda misal üçün xoşlayırdım. O uşaq plaşatkalarında sürüşkən oluyor. Oradan sürüşməyi xoşlayırdım. Belə oldu ki, niyə kimi xoşlayıram da? 31 yaşım var, hələ də gəyib sürüşürəm. Amma sürüşəndə başa düşürəm ki, qıraqdan baxan deyir ki, iki kişi də buna bak, utanmır ya, ayıbdır ya kişi, buna bak, sürüşkəndən sürüşür. Ona görə onun yolunu tapdım. Qalxıram, sürüşürəm. Sürüşüb düşəndən sonra beləm. Ha, yox, yaxşıdır, yaxşıdır. Dözümlüdür. Alo, arvad. Hə, gətir uşağı burada oynat, yaxşıdır, problem yoxdur. Mən gəlim o bizim məhəllədəki sürüşkənləri də yoxlayım, gəlim. Bir də belə bir şey var məndə, ehtiyac yoxdur, ehtiyac yoxdur. Bir də belə bir şey var məndə, özüm-özümlə danışıram. Var belə insanlar öz-özüylə danışanlar? Yox, dəli deyiləm, başım da gedməyib, yəni salamatçılıqdır. Sadəcə olaraq, yeganə insanam ki, ancaq öz cavablarım qanə eləyir məni. Bir də bu yaxınlarda, bir ay bundan qalq, bir çimadan pul tapdım. Bir çimadan pul dolu ağzına kimi dollarına. Sonra özüm fikirləşdim ki, o yaxşı deyil də, yeri yoxdur da, gəlir bunu qaytarım da, bu şəkildə necə? O, Fransa, İtaliya, Dubai, Ərəb Əmirlikləri, nə bilim, Madrid, hər yeri gəzdim, yəsini tapa bilmədim də bu pulunda. Hə, bir də bu yaxınlarda ofisimdə belə bir şey fikir verdim ki, qarışqı yuvası var. O, dixlofosla da axtardım, tapa bilmədim bu anı izləyim. Ofisdə saç vakı var idi. Götdüm saç vakını belə vurdum üstlərinə, getdi. Bir gün dostum gəlir, mənə deyir ki, abi, saç vakı neyini? Sən deyir, mən o gün qarışqı yuvası tapdım. Vakladım da. Deyir, abi, bomba kimi kömək elədi, məndə də evdə yuva var, bəs ver yoxum. Deyir, mənə lazım da öyle. Ancaq qəşəngləşdilər qarışqalar. Belə saçları da belə oldu, parıllamağa başladılar. Bir dəmə məhəllədə deyilmişəm uşaqla, dostumla. Başıma quş batırdı. Dostum başladı sıra. Dedim, ha, nə olub? Özümü sındırmadım. Dedim, ha, bomba kimi. Nə var ki? Pul gələcək, də qaqaş. Pul gələcək. Ha, dedim, boş şeydir, ha, nə pul? Ha, heç vaxt elə şey olmur. Dedim, ha, o sənələ gəlir. İnanmırsan, baxarsan. Dedim, sən mənə borcumu açsan, qaytarsan inşallah. Dedi, bir-iki günə. Dedim, ha, gül də indi. Nəş gülmürsən? Bir də bu yaxınlarda səlyan pivəsindən qəşəncənə vurdum dostlarımla. Bomba kimi yedi içdi. Əhval ruhi açıldı. Dedim, ona zəng eləyim sevgilimə. Zəng elədim sevgilimə, dedim, həyatım. Bu dünyada səndən başqa mən heç kimi sevmirəm də. Bir də sənsən də, yəni səndən başqa hamısı yalandır. Dedi, hamısı yaxşıdır, amma sən çalış daha içmə də. Dedim, niyə? Dedim, çünki mən sənin sevgilin deyiləm. Dedim, bax, bəs nə? Dedim, mən sənin atonam da, bax, daha ara zəng eləsən. Bir də belə bir şey var da, deyirlər ki, qızlar pula görə oğlanla oturub durur, pula görə oğlanla evləndi. Şəxsən mən razıyam ki, hansısa bir qız, hansı ki mənlə yaşayacaq da, gələcək də. O qoy mənə pula görə sevsin. Əsas olur ki, riyaziyyətdən başı çıxmasın. Bir də əgər bu həyatda, son, sondur, geyir yeri hamımız.
Həyatda əgər hiss edirsinizsə ki, tənhasız, heç kimə lazım deyilsiniz, heç kim sizi axtarmır. 3-4 ay su pulu, qaz pulu, işıq pulunu ödəməyin. Sizi axtaracaqlar da, lazım da olacaqsınız, tapacaqlar da. Sizin qarşınıza çıxış elədiyiniz Səməndər Zahir, xüsusi olaraq stand-up baxı üçün. Sağ olun.